Hər vaxtınız xeyir olsun, əziz dinləyicilər. Asan Radionu eşidirsiniz. Studiyada aparıcı mən Kəmalə Mustafayeva, qonağımız isə Yaşar Nurinin həyat yoldaşı Rəhmə Nuriyevadır. Bugün 22 noyabr xalq artisti Yaşar Nurinin anım günüdür. Elə bu münasibətlə Rəhmə xanımdan söhbət etmək qərarına gəlmişik. Rəhmə xanım, salamlayıram sizi. Xoş gördük Asan Radioda. Salam Kəmalə xanım. Bugün biz sizlə Yaşar Nurinin anım günündə görüşürük. Ümumiyyətlə, Yaşar Nurini bir sənətkar kimi həmişə ekranlarda görmüşük. Onu ən yaxından görən, ən çox tanıyan insanlardan biri sizsiz, birincisi sizsiz. Gördüyümüz qədərilə həm komik, həm də dramatik rollar yaradıb Yaşar Nuri. Bəs evdə necə bir insan idi? Deməli, 1975-ci ildə biz ailə həyatı qurmuşuq da. 75 və 2012-ci ilə qədər təxminən hardasa 37-38-40-la yaxında biz həyat sürmüşük. Bu illər ərzində ailədə hər bir problem də olur, müxtəlif hadisələrlə insan üzləşir. O dramatik və komik rollarını qoyaq bir qırağı onun yaradıcılığına aiddir. Amma sırf evindəki onun o əhval-ruhiyyəsi, abu-havası, onun tərzi, evladlarına qarşı münasibəti, misal üçün, qadın kimi mənə münasibətim, uzun müddətli ailə əgər qurmuşuqsa, yaşamışıqsa bir yerdə, deməli, mən onu anlamışam, başa düşmüşəm və o da, necə deyirlər, mənim ardımca, mən də onun ardımca addımlamışıq. Bax, budur məsələ. Rəhmə xanım, Yaşar Nurini sizə sevdirən nə idi? Biz sevgi əsasında ailə qurmamışıq, açığı. Bir uzaq qohum kimi atası anasının rəyi nəticəsində qohumda belə bir qız var, belədir, tərbiyəlidir, konservatoriyada oxuyuram, axırıncı kursda ged bax. O da gəlib 3 gün məni subkonservatoriyanın axırıncı gəlib baxıb filan, gəlib evə deyib ki, hə, çox tərbiyəli, başaşağı qızdır. Ondan sonra, nişandan sonra asda-asda hə, məni bulvara apardı, nə bilim, hara apardı. Amma bir dəfə də elə bir hadisə oldu ki, mən bulvara gedəndə o vaxt mən Sovetskidə böyüsəm də çox dəblə geyinirdim. Qısa yubqa, misal üçün, çoxlu belə, necə deyim sizə, boynuma nəsə taxa bilərdim, qulağıma nəsə taxa bilərdim. Çolka deyilən bir məhvum var idi, bax, çolkanla gəzməyələ, indi də o xasiyyət qalıb məndə. Çolkanla bir dəfə elə bir giyindim, məzəndim, gəldim, Sovetskidə mənə gözləyirdi bu. Mənə baxdı, dedi, ged əynivi dəyiş. Nişan taxılmışdı. Baxdım ona, dedim, niyə? Dedi, yox, mən belə səndən çıxa bilmərəm. Mən heç bir söz demədim. Qayıtdım evə, əynimi dəyişdim, gəldim. Çıxırdı bayrə, gedirdi. Məsələ, istəyirdi darabara salsın da. Baxırdı əyninə, heç nə yoxdur, çöp. Eləyirdi ki, tük varə yoxdur üstündə, yoxdur axı. Deyirdi, hə, yaxşı, koridorda şkafına paltarları tökürdü yerə. Mən gedirəm, bundan məşğul olarsın. Gedirdi, 10 dəqiqdən sonra zəng vururdu, neyinirsiniz? Deyirəm, bu neydi sən elədiyin hərəkət? Yəni ki, fikir vermə. Hər bir yana gedəndə onun qiymə ayrı olurdu. Köynəyini, şalvarını, yəni ki, stilisti mən idim də, nə mənada, hər şeyi. Bilirdi ki, mən eləyirəm. Köynəyində bir nöqtə olan kim dəfələrlə olub, bir də gördüm, ütləyəndə nəsə çüşdü. Vay, vay, durub indi, neyi necə? Xəbəri olmadan gedirdim həmin dükanda, yenisini alırdım, gətirdim, açırdım ki, əsəbləşməsin. Kaprizləri var idi. Oo, dəhşət. Bir dənə yeməyə qarşı kaprizi yox idi. Deyim ki, yalandan, indiki o sözlər dəbdir, bilmirəm, ay sevirəm, ay can, qurban olun. Zəhləm gedir mənə sözlərdən. Kişi o qadın elə söz deməməlidir. Can, qurban olun, nə bilim, öyle ilə məcun məhəbbəti çıxdı, getdi. İnsanın ailəsi quranda məhəbbət lazım deyil. İnsanın bir-birinə alışmağı, insanın bir-birinə bağlanmağı, insanı bir-birinə anlamağı və biri kiməsə ram olmalıdır. Əgər ikisi də buynuzdursa, ömründə ailə olmayacaq. Əgər qadın istəyirsə ki, ailəsi möhkəm olsun, dil tapıb yola verməlidir. Bilirsiniz, mən indi oturub onun albomlarını və yaxud arxiv materiallarını, hamısını bir-bir mən saxlamışam. Onun hətta son siqaretinə qədər, onun pager ilə bir bu vaxt mobildən qabaq, onu da saxlamışam, eynəklərini, nə bilim, kül qabısını filan filan, yəni ki, mən xırdalamaq istəmirəm. Onların hamısını saxlamışam. Oturduqca adam arxanı fikirləşir ki, nələr olub. O xəstəlik vaxtında o son görüntülərdir, o mənim yaddaşımdadır. O hər an, hər dəqiqə. Amma o işlər ki, əvvəllər olub, o tamam başqa bir xatirə kimi. Həyatdır da,
proloq, kulminasiya və epiloq. No, epiloqda biz sonda məhəbbət yaşamışam, mən şəxsən. Bax, sizinlə danışıram, məndən istərsəməz bənənimdə siz elə bir belə üşütmə gəlir ki, doğrudan yaşamışıq, əl-ələ, üz-üzə, göz-gözə. Bax, belə bir. Arxivdə bir şəkli var onun. O, heç bir onun nə albomunda, nə heç kimdə yoxdur o şəkil. Təkcə şəkil məndədir. Onu mən gizlədirəm. Vəfatı günü, deməli, həmin xəstəxanada saat 10-da çəkilmiş şəkildir. Hadisə də baş verib. Mən görsünüz, o danışdıqca ölüm sözü, vəfatı sözü işlətmək istəmirəm. Olub, olmayıb. Mən 10-da çəkilmiş şəkildir. O 2-də hadisə baş verdi. Mənə də 4-də zəng vurdular, səhərə yaxın. O şəkili mən elə qoruyub saxlayıram ki, mən 2 dəfə ona baxandan sonra həqiqətən elə biləm ki, o dünyaya gedib gəlirəm. Üzündə, gözündə xəstəxana qiymindədir. Düzdür, əlində heç bir aparatura filan, şlang, nə bilim, heç nə yoxdur. Amma üzündəki o sima, o elə bir ki, insana gözəllik gəlir. O yanağındakı qırmızı, nə bilim, gözündəki o ümumiyyətlə gözəlikdir. Siması doğrudan gözəlikdir. O sima tamamilə başqa cür elə baxırdı mənə, yalvarırdı ki, nə olub? Siz özünüz də deyirsiniz ki, Yaşar Nuri çox yaraşıqlı idi və onun xüsusi bir enerjisi var idi. Dövrünün bütün xanımları ona aşiq olurdular. Yəni, belə bir dönəm var idi ki, hər kəs onu sevirdi, populyar vaxtları var idi, Elçinin populyar vaxtları var idi. Nə düşünürdünüz, qısqanırdınızmı? İlk biz evlənən gündən o mənə 3 sözü dedi. Mən üzr istəyirəm, evləndik, 2-3 gün keçdi, bir həftə yadımda deyil dövrdə. 3 dənə şey yadımda saxla. Karam, köram, lalam. Bu 3 dənə məhvunu yadımda saxla. Səndir aktyor həyat yoldaşısan da. Bu sənə mane ola bilər, bunların riayət eləməsən. Mən başa düşdüm nə deməkdir də. Bilsiniz, bu onun yaradıcılığı, onun oynadığı rollardakı. Mən əsər kimi baxmışam ona. Qısqanclıq kimi yox. Məsələn, Firəngizlə oynadıq tamaşaya, mən saatlarını oxuyub baxıram, indiyə qədər oturub baxırlar hamı ona. Yəni, mən efirdə onun yaşadığı məhəbbəti qısqana bilmərəm. Firəngizlə o məhəbbəti yaşayıb o. Orada, əsərdə. O məhəbbəti yaşamasaydı, Firəngizlə o ağlamazdı, nə də sən yaxşı qızsan, Gülnar sözünü deməzdi. O tamaşanı bəlkə də o sevib orada, Firəngizi. Sonradan o sevgi də bəlkə onun başında qalıb, ondan sonra asta-asta keçib gedib deyə bilmərəm. Amma ki, mən onu durub deyəydim ki, sən Firəngizlə bunu dedin, onu dedin. Mümkün deyil, yox. Yaradıcılıqda qısqanclıq olmaz. Təkcə teatr aktyoruna aid deyil, ümumiyyətlə. Rəhmə xanım, bugün ən çox hansı anlarda Yaşar Nuri üçün darıxırsınız? Hər dəqiqə, hər an, hər saniyə. O mənimlədir də. Mən elə bir ki, mən onunla yatıram, onunla dururam. Elədiyim işdə elə biləm, o mənim yanımdadır. Amma o arxa çiyin ki var, o yoxdur. Misal üçün, elə problemlərlə mən həyatda da üzləşirəm ki, deyirəm, Yaşar olsaydı bunu belə eləyərdi, Yaşar olsaydı. Çünki onunla bizim həyatımızda hər şey yaşıl ışıq deyirlər də. Qapı açıq olub. Yəni ki, mən heç bir problemlə üzləşməmişəm. O hər şey özü həll edib. O qədər insanlar onu sevirdi. İstəyir taksi şoförü, istəyir süpürgəçi, istəyir adir dükançı, istəyir nazir, istəyir nə bilim, bütün sənət adamı, hamısı onu istəyirdi deyə hərə öz mövqeyindən ona kömək dəstək olurdu. Heç o özü deməsə də. Qonaq gedirdik, otururduq ondan. Bir də gördüm, hədiyə. Harası gedirdi, hədiyə. Heç onu Yaşar biz gözləmirdik ki. Yəni ki, insanların ona verdiyi dəyərdən irəli gələrək bunlar əmələ gəlirdi. Rəhmə xanım, çox təşəkkür edirəm sizə və dinləyicilərimiz üçün, həmçinin izləyicilərimiz üçün bildirmək istəyirəm ki, Yaşar Nurinin həyat yoldaşı Rəhmə Nuriyeva bizim bugün qonağımız idi. Biz 22 noyabr xalq artisti Yaşar Nurinin anım günü ilə bağlı danışdıq.